Deyir bir gün yalanla gerçek rastlaşırlar, yol yoldaş olurlar. Bu yalan deyir ki bugün hava çok güzeldir. Asil elə bil yaz havasıdır. Gerçek baxır havaya, baxır yalancıya, görür doğrudan da düz deyir də, hava çox qəşəngdir. Təəccüb qalır bunun bu sözlərinə. Deməli bunlar yol yoldaşı olduqca bu yalan başlayır həqiqətləri söyləməyə. Bu həqiqət özü də təəccüb qalır bunun sözlərinə, görür yalan həqiqətləri deyir, başlayır yavaş-yavaş buna inanmağa. Nəhayət bunlar gəlib çıxırlar bir gölün kənarına. Bu yalancı yenə deyir ki, çox qəşəng sudur, əsid çimməli sudur. Bu gerçək, bunlar inanmayaraq yenə əlin suya vurur, yoxlayır, görür həqiqətən də su çox qəşəngdir, çimməli sudur. Bəli, bunlar soyunarlar, girərlər suya, başlayarlar yüzməyə, çimməyə. Aranı xəlvətləyər, bu yalan çıxar aradan. Yalan aradan çıxar, bu həqiqətin də paltarlarını götürər, çıxar gedər. Gerçək bir də görər ki, yalan yoxdur, paltarları da yoxdur. Çıxar, başlayar bu yalanı axtarmağa ki, paltarların bundan alıb geyinsin. Diyar gəzər, özdə lüt vəziyyətdədir bu. Bu yalanı tapa bilməz. Bu da lüt dünyanı gəzir. Hamı buna ikrah hissi ilə baxır, hərə bir qınaq mənbəyinə çevirir bunu. Nəhayət bu bezər, qaydar əvvəlki yuyunduqları gölün kənarına və orada bir dəfəlik dünyanı tərk edir. O gündən də bizim dünyamızı həqiqətin paltarını geymiş yalan idarə edir. Hər kəsə özünü həqiqət kimi göstərməyə çalışır. Amma lüt qalan gerçəyi heç kəs başa düşmək istəmir. İndi bizə yalan həqiqət kimi göstərirlər. Ona görə qalmışıq yalan dünyanın əlində. Hay deyirik yalan, yalan, yalan dünya, əlimiz heç bir yerə çatmır. Həqiqətin paltarını geymiş yalan bizə həqiqət kimi sırınır. Ona görə qardaşlar, heç kəs çılpaq həqiqəti başa düşmək istəmirik. Sağ olun.